8 oktyabr şəhidindən sonra bəzi adamlar yəni qəhrəman kimi tarixə düşdü. Onlardan biri də sizsiz. Nə baş vermişdi orada? Mənim bu qəhrəmanlıq deyil. Mən sadəcə öz vətəndaşlıq hüququmu yerinə yetmişəm. Belə bunu mən orada demir, hər yerdə deyirəm. Və and olsun Allah, hər yerdə yaşadığım yerdə də hamını başa salıram ki, bu belə olmalıdır. Biz torpaqlarımızı tələb eləməsək, vallah bunlar da tərpəniş olmayacaq. Biz tələb eləməliyik bunu. Ellikcən, obalıqcən. Mən bunu deyirəm, mən bütün elə bil ki, mən bütün nəslimin adından deyirəm bir nəslinin, bir kəndin, bir obanın. Bunlar məni, mən 8 oktyabrda ora çıxmış, metronun qabağına çıxmış, bir sürü polis düşüb, o ona o tərəfə sıxışdırdı, bu tərəfə sıxışdırdı. İtəliyə, əsəbləşdim mən, da ürəyim partladı, yüzü dayana bilmədim, yüzü açıldım onda, partladı. Əsasən mən baxdım ki, məni bunlar elə bil ki, vətəndaş saymır, insan saymırlar. Dedim o ki, mən qaçqınam, mən indiyə kimi o fikirdə yaşamışam, nə istəyirsiniz məndən? Sizin orada bir sözünüz də oldu ki, yəni polisləri göstərdiniz, yəni xüsusi geyimli polisləri göstərdiniz, dediniz ki, bunlarla Qarabağı çoxdan almaq olar. Polislər o qədər idi ki, həddindən artıq hələ üstəlik onlar bəsit gördülər ki, millətin qabağını ala bilmirlər, o öhdəsindən gələ bilmir. Əlavə polis, çevik polis dəstələrini çağırdılar, göy kaskalları. Onda, bu da cəmaatın gözünü qorxutmaq üçün. Mən onda dedim ki, ay ki, bu qədər ordunu erməninin qabağına göndərsiniz, vallahi indi erməni qatıb getmişdi, almışdınız indi Qarabağı. Bu qədər qüvvə ola, niyə göndərmişsiniz Qarabağı? Göndərin də bərdən ana geçsin. Mənim rayonuma qədər hələ neçə dənə Ağdam, Füzuli, Cəbrayil, Zəngilan. Sizin axırıncı sizin rayon işğal olundu. Ən axırda biz çıxmışıq. Oktyabrın 29-unda. 2 ay mühasirədə qaldı. Hər tərəfdən qabağımızda bizə araz düşür. Araz. Axırda millət son anda özünü atdı arazı. Axan da oldu orada, ölən də oldu. Kimin maşınla birlikdə araz apardı, daşmışdı araz. Dadı oldu ki, bilmirəm o özü elədi, yoxsa İran hakimiyyətlər elədi onların məsləhə. Arazın çayın biraz azaltdılar. Ondan sonra millət özünü atdı araza. Orada İran maşınları da kömək elədi. Milləti daşıdılar arazın o tərəfinə. Arazın qırağı ilə gəldi, o tərəfindən gəldik biz düz İmişliyə kimi. İmişlidən keçdik bu taya, gəldik Bakıya 93-cü il oktyabrın 29. O vaxtdan biz gəldik bir gün orada, bir gün burada, orada burada qala-qala gəldik ki, mənim rəhməti atam hələ deyirdi ki, bu müvəqqət var, heç yerə getmirdi. Heç qız bazımcıl şəhərdə burada yaşayır, çotaqlı evləri. Gəldi, qaldı orada, deyir, ay kişi, burada biz nə vaxta kimi qalacaq? Deyir, yox, mən ofisdə zadda qala bilmərəm, mən bu gün Heydər Əliyev deyir ki, alacaq, köçürəcək. Mənim ordusu belə, tankı belə, topu belə, samolyotlar belə, heylə təbliğat yaratmışlar. Ondan qabaq biz hələ bir dəfə köçüb qayıtmışdıq bir yəni kəndə. Bir dəfə Qubatlı çanda, onda da haylarda huylar, biz zonanın adamlar çıxdı, gəldi. İki aydan, o qaça həmin 29-dan bir həftə qabaq, bir də təbliğat edib qaytardılar cəmatı ora. Veçdi, ha, maşınını veçdi. Onların da apardıqları hamısı yenə qaldı orada. Çıxarda bilmədi, arazdan apara bilib, çıxarda bilmədi. Neçə il yataqxanada yaşamışsınız? Düz, bizə ev verilənə qədər 20 il paçdı. 20 il mən bu Bakı Dövlət Universitetinin 3 nömrəli yataqxanasında 3-cü mərtəbədə yaşamışam. Tualeti opşi, kuxnası opşi, hamamı opşi, hamısı 2 dənə qız uşağı ilə mən orada böyütmüşəm onları. İndi hal-hazırda harada yaşayırsınız? İndi hal-hazırda Müşfik qəsəbəsində buradan bizi köçürdülər, atdılar orada. Oradan da dedi ki, yenə dediyim ki, sənəddə yazılıb ki, bizə verilən orada da, siz burada kirayənişin yaşayırsınız. Bunu bizə heç də ömürlük verməyiblər. İndi nə vaxtı özləri keflər istəyərlər, çıxardırlar. Bizdən hökumət yönlü saytlarda onu göstərirlər ki, sizin eviniz var, oğlunuzun evi var, oğlunuz işləyir. Mir Şahin onu yalan deyib, gözünün içinə kimi Mir Şahin orada məni hardan axtarıb tapıb, bilmirəm kim deyib ona. O yalan danışır ki, mənim oğlum zadım yoxdur. Yalan danışır ki, oğlum da var, oğlum da orada mənzil verirlər. Qələt eləyir, mənim oğlum zadım yox, 2 dənə qız uşağım var, içində köçmüşəm. 2 otaq var.
İstəyirlər gəlsinlər otağa da verim onlara, lazım deyil mi? Əgər məni hələ bir o qədər istəyirlərsə ki, mən də boğaza yığıblar məni. Mən istəyirlər də ki, hələ o otağı da minnət qoyurlar mənə. İstəyirlər ki, mən öz xoşumdan imtina edib gəlsinlər, pacazda verim, gedərim, kiraya da qalaram. Amma mən, alsınlar da mənim dədə-baba torpağım alsınlar, mən burdan dədəmin, nənəmin, qardaşımın, qohumlarının qəbirlərini aparım, orada bastırım. Nə qədər olar? Mən özüm də az qalıb ki, infarkt keçirmiş adamım. Biraz hirslənəndə qohum qardaş yox, qorxuya düşür ki, hirslənəm. İndi o gün çizadə bütün qohumlar zəni yer, öz bəhsdə, özünü yığışdır, infarkt qaracaq ki, keçirəsən, bir dəfə ayırasın. Bunun bir sonu olmalıdır ya, yox. Mən də deyirəm, burada ölməyim də, gedim vətənimdə. Nə qədər olar? 25 il, 26 il, 27 il oldu ki, 29-da 27 il olacaq, axırınca Zəncilan çıxıb, Zəncilan 2 ay mühasirədə qalandan sonra. Başımıza allatdılar ki, ay, hökumət belə Heydər Əliyev alacaq, qaytaracaq getməyin, axır ki, burada qalacaq keçdi. Bir də deyirlər, nəmin işləyirsiniz, onsuz da iş, yəni haqqı hamının haqqıdır, işləmək. Mən yaşayıramsa işləmək hüququm var, yaşamaq hüququm var, pulqa... Və mən haradan, nə ilə yaşayayım? Harada işləyirsiniz? Kim yəni üstündə? Nədir, vəzifəniz nədir? Bağban. Özlərimin zəhməti ilə pul qazanıram, dolarım. Heç kimə də minnətim yox. O olmasa da mən haradansa çörək pulu qazanacaq. Amma əsas məsələ mənim mənəviyyət, ürəyimin, əsas mənim ürəyimin dərdi o torpaqdır. Nəinki mənim, bütün mənim qohumlarım, əcdadlarım, hamısı, qaçqınların hamısınlardır. Hansı qaçqından yaxınlaşıram, mənim qucaqlayıb, mən deyir, ürəyimin sözünü deyim, sən də mən deyəni deyimsən. Hamının ürəyindəndir, hamı istəyir. Millət hamısı istəyir. Bu hadisədən sonra heç sizi axtarıb, yəni dediyiniz kimi... İcra hakimiyyətində zəngilib məni qorxuzublar ki, niyə belim deyimsən, ev veriblər sana, eşik verirlər, işləyirsən, yaşayırsan da sən nədir, narazılığın nədəndir ki? Həm deyirəm, narazılığım mənim torpaqdandır. Mən torpaqız da başqa cinayət edir. Əgər burada bir cinayət işi varsa, gəlsinlər məhkəməsi, prokuror, müstəndiq, iş cinayət işi aslında məni tutsunlar. Desinlər ki, sən nə istəyirsən torpaqdan? Hocalsın, mən gəlsin, əlimi qandasalarsın, aparsınlar. Mən hazır. Mən torpaqam üstündə, mən burada bir böyük qələt eləməm ki, həmiz. Düşüblər üstündə, gah yapdan zəng eləyirlər, gah nə bilim, icra hakimiyyətlə zəng eləyirlər ki, sıxışdırırlar boyu, mən, axırı məni cana yığarsa, mən özümə qəst edirəm.